Nənə dili və ədəbiyyatı part 1, nənəmin çox işlətdiyi, amma başqa yerlərdə çox eşitmədiyim sözlərdən bəhs edəcəm. Birinci sözümüz lığ verməkdir. Yəni lığ vermək mənə həmişə çox qəribə gəlir. Lığ vermək əslində nəyinsə həddən artıq çox olmağı, ifrat olmağı deməkdir. İkinci söz löhrənsədir. Löhrənsə də yəni uzun, böyük, geniş, amma yenə də lazım olmayacaq dərəcədə böyük. Daha çox evlərə deyirlər, löhrənsə kimidir. Yəni çox hündür deyil, lazımsızdır, yəni boş qalır otaqları falan. Üçüncü söz çox maraqlıdır, tərki-salatdır. Tərki-salat yəni salatsız demək deyil, tərki-salat kimi bir şey deyil. Tərki-salat əslində iyrənc insanlara deyirlər. Sonra nüh nəbidən qalma, bax. Bəzi nənələr Nikolaydan qalma deyir, Nikolaydan qalma sözü də var. Amma mənim nənəm daha çox nüh nəbidən qalma sözünü işlədir. O da yenə də yəni daş dövründən qalan köhnə bir şeydir mənasında. Beşinci söz mənim çox sevdiyim sözlərdən biridir, fırsamaq. Fırsamaq həmişə mənə çox maraqlı gəlir, çox qəribə gəlir dilə də. Fırsamaq yəni ki, belə olmaq, yəni içinə sığmamaq, biraz əsəbləşmək, biraz qəmlənmək, yəni öz emosiyalarını idarə edə bilmir, fırsayır, öz içinə atmağa çalışır, amma çölə bir uza verir. Altıncı sözümüz sırışmaqdır. Sırışmaq da yəni ki, sataşmaq kimi, yəni əl çəkməmək kimi, cummaq kimi, bir anda hücum çəkmək kimi mənaları ifadə edir, fərqli-fərqli mənalar verir. Həmədan eşşəyi sözü var, yəni məşhur sözlərdən biridir, argo sözlərdən biridir. Yəni ki, eşşəksən, amma niyə Həmədan sırf bilmirəm. Yəni Cənubi Azərbaycan, Şimali Azərbaycan yəqin o vaxt bitişik olan dövrdən qalma qədim bir sözdür bu məncə. 8-ci söz isə şırt səkinədir. Şırt səkinə yazdıq, səkinənin nə günahı var bilmirəm, amma şırt səkinədə tez bazar necə gəldi, yəni işi yola verirdi, verən insanlar ilə. Tez-tez eləyir, hə, yola verir. 9-cu söz cılğı. Cılğı da sırf deməkdir. Cılğıca keçayım. Cılğı mənə çox gülməli gəldi. Cılğı nə deməkdir, yəni çox qəribə gəlirdi bu söz ilk eşidəndə. Bilmirəm. 10-cu söz fıstırınka. Bu da yəni ki, çox köhnə nənələr, babalar işlədən bir sözdür. Fıştırınka da deyirlər Bakıda. Fıstırınka yəni ki, çox keyfiyyətsizdir. Əl vursan qırılacaq. Bu mənanı ifadə edir. Əgər video bəyənilsə, davamında gələcək.